Deməli, növbəti başqa bir protezimiz də var əlimizdə. Bu da burada da göründüyü kimi gözəl işlənilmişdir və dişlər də zamoka oturub, gözəl zamoklar əmələ gətirir və belə zamok əmələ gətirəndə də çənə oynağında da problem əmələ gəlməsi olmur və dişlər də belə yaxşı da çeynənmiş olur. İçində də yenə də metal setkalı protezlərdir. Bir digər protezə də baxsaq, digər də bir başqa bir protez də var burada, məsələn, başqa bir pasiyent üçün. Bu pasiyentin öz ağzında öz keramika dişləri olacaq, öz dişləri var. Və burada göründüyü kimi aşağı protezdə də bügel res protezdir. Bax, belə də düşüb. Rənglər haradasa belə bir rəngli olur. Bu işığın altında rəng çox fərqli bildirir. Çünki biri keramikadır, biri, amma belə kənarda belə rəng bildirmir. Yəni metal olduğu üçün tərkibindən rəng konkret fərq verə bilir belə, amma ağızda çox bilinəsi deyil yəni. Belə bax, belə res sistemi ilə gəlir, oturur. Öz dişləri var pasiyentin, dediyim kimi, qabağda. Neçə dişi var? Deməli, 7 dişi var qabağda özünün. Gəlir belə dişi bunu taxandan sonra, bunu da protezi də belə gətirib buna keçirdəcəyik. Belə. Bu da incə metalla görürsünüz ki, belə birləşmişdir. Bu incə metal olanda da belə dişin arxasındakı olur. Dilə çox maneçiliyi olmur. Yəni dilə çox mani ola bilmir belə. Rahat olur. Yəni bu sevdiyim konstruksiyalardan da əslində. Yəni implant alınmayanda, implant qoya bilməyəndə pasiyent bu sevdiyim konstruksiyalardandır. Bu birinci oturuşmada bir narahatlıq olacaq. Yəni nətər yerinə keçmək üçün sonra 3-4 dəfədən sonra görəcəksiniz ki, rahat-rahat oturur, keçir. Belə. Bu konstruksiyanın da çatışmayan cəhəti odur ki, bu vaxt aşırı bu sarı rezinlər ki var, onlar boşalır. Bu sarı rezinləri dəyişməli olur pasiyent. Haradasa təxminən 6 ay raşotu götürdük belə. Belə, burada da görünüş budur. Belə fikir versək. Belə bir görünüş olur. Belə görünəcə, dişlərin diblərini göstərsək belə. Belə bir görünüş olur, bax belə. Belə. Burada da yuxarıda protezi də fikir versək, yuxarı protezin də içində biz görürük, implant başlığı görürük, bol abatment dediyimiz buna. Bu bol abatment də burada görə bunu çıxarda bilsəm. Bir pinset olsaydı bunu çıxardardım qızlar. Mən qoy get pinset gətir. Aha, bu pinsetlə bunu bir dartmağa çalışaq. Bak, görürsünüz, buna bol abatment deyirik. Bu pasiyentin öz ağzında əvvəldən bir implant var, yoxsa yuxarı çənəyə bir implant qoymağın tərəfində deyiləm mən. Sadəcə başqa 3 implantı olur pasiyentin. O birisi implantları çıxardıblar. Mənim yanıma gələndə bir implantı qalmışdı. Bir implantı da qoyub belə, burada da bu rezin başlığı da gəlib buna burada keçəcəkdir. İndi bu keçirtməyimiz narahatçılıq olur. Bu da metal setka. Metal setkanın üstündə də burada da protezimiz belə olacaq və damaqda da əsas məsələ burada da torus dediyimiz bir şey var. Yəni bu da protezin saxlanmasında çətinlik yaradan səbəblərdən biridir. Amma ki bunu da yerini buraxmışıq, rahat oturuşmalar olacaqdır burada. Və belə. Zamok zamoka tam olaraq da oturmuşdur. Və bugünə təhvil verəcəyimiz 3 dənə protezimiz var. 3 protezimiz. Xeyirli olsun. Pasiyentlərimizə xeyirli uğurlu olsun.